Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Dünən səhər saatlarında Gəncə xanım Mərkəzi Klinikanın təcili yardım şöbəsinə müraciət edib. Gəldiyi zaman vəziyyəti ağır, şok vəziyyətində idi. Huşu aydın deyildi. Bunu Bakı TV-yə açıqlamasında Mərkəzi Klinikanın baş həkimi Kamran Musayev bildirib. Gəncə xanım reanimasiya şöbəsindədir və bütün lazımı tədbirlər görülür. Bütün ixtisas həkimləri xəstəmizin müalicəsinə cəlb olunub. Elimizde mevcut olan bütün tip imkanlarının hamısından istifadə olunur. Gəncə xanımın müalicəsi için Türkiye'de olan həmkarlarımızla daim əlaqədəyik ve konsultasiyalar aparırıq. Müalicə devam edir. Qeyd edək ki, Gəncə xanımın vəziyyəti hazırda çok ağırdır.